Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi xalq artisti Nasibəri Dostəliyevanın müğənni bacısı Zeynəb Dostəliyeva xəstəxanaya yerləşdirilib. Axşamaz xəbər verir ki, ifaçı ciyərlərindən əziyyət çəkir. ATV-də yayımlanan A-dan Z-yə verilişi Dostəliyevanın xəstəxanadan görüntülərini yayımlayıb. Proqram sabah efirə gedəcək. Qeyd edək ki, Zeynəb Dostəliyevanın xəstəxanaya yerləşdirilmə xəbərini ilk dəfə Axşam Az saytı yayımlamışdı. Onun ciyərlərində problem var.